din xadimi, alimimiz var, böyük bir alimlərdən biridir. Deyir, məsciddən gəlirdim, dini libasda, əbada, əmmamədə. Sərdən bunu istəyirdim, bir danışası. Bəli, mən deyir, gəlirdim, birdən deyir, yolumun qarşısına bir sərxoş adam çıxdı. Ayaq üstə dayana bilmir, sərxoş vəziyyətdədir. Ətrafdakılar dedi ki, gəl yolumuzu dəyişək, bununla qarşılaşmayaq. Gələnə gedənə sataşır, söz atır. Dedim, yox, mən yolumu gedirəm. Deyir, dayandı qarşımda, elə o vəziyyətdə, sərxoş vəziyyətdə, divara dəyə-dəyə. Dedi ki, şeyx bir sual verim. Dedim ki, buyur. Dedi ki, məni görürsən, nə vəziyyətdəyəm? Dedim, bəli, sərxoşam. Vəziyyətimi də görürsən, dedim, bəli. Dedi ki, mənim içimlə çölüm eynidir. Mən necəyəmsə eləyəm. Sən ki, əba, əmmamə geyinmirsən, təsbih əlində, saqqal uzatmırsan filan, sən də cavab ver görüm, içinlə çölün eynidir, ya yox. Mən düşündüm, gördüm ki, çox mənə ağıllı sözdür və ömrünün sonuna qədər deyir, hər dəfə o sərxoş adamın sözü yadına düşəndə ağlayırdı. Göz yaşı tökürdü ki, doğrudan da mən göründüyüm kimiyəm ya yox. Ona görə də insanların hər gördüyümüz insanı özümüzdən üstün hesab etməliyik. Deyirlər ki, əgər o səndən yaşlıdırsa denən ki, məndən çox yaxşı iş görüb. Əgər səndən cavandırsa denən məndən az günah edib. Əgər onun günahları aşkardır, məsələn o bəzi günahlar edir ki, sən eləmirsən. Denən ki, onun eybləri aşkardır, mənim eyblərim bəlkə gizlidir. Bəlkə yaxşılıqlarımın arxasında eyblərimi gizlətmişəm. Yəni sözün qısası, insanlarla ehtiyatlı davranmalıyıq. Hətta günahkar bildiyimiz insanı düz yola yönəltmək üçün bəzən sevgidən danlaya da bilərik. Amma ona yuxarıdan aşağı baxmamalıyıq. Yenə də özümüzdən onu üstün bilərək, məsələn bir insan məndən yaraşıqlıdırsa, amma saçı dağılıb tutaq ki. Mən deyirəm, saçını düzəlt, o mənada deyil ki, o yaraşıqlı deyil. Biz də hər bir günahkarı özümüzdən üstün bilərək onu nəsihət etməliyik, onu doğru yola yönəltməliyik, amma kiməsə yuxarıdan aşağı baxıb onu qəlbini sındırmaq, ürək sındırmaq yol verilməz bir şeydir. Çünki ürək Allahın hərəmidir, qəlb Allahın evidir və Allahın evi də çox müqəddəs bir anlayışdır. Hədislərdə var ki, mömin insanın qəlbi Kəbədən üstündür. Yəni, mömin deyəndə inanclı insanın, mömin təkcə ibadət edənə deyilmir. Hədislərdə inanclı insanlara bu ifadə işlənir. Ona görə də biz insanlarla çox diqqətli davranmalıyıq. Amma Allah hüzurunda qəlbin sınıqlığı dediyim o fərqli mənadadır.